Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ən son yeniliklərlə Astara Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə anonslarla tanışaq. Ağalıya növbəti köç. Daha 17 ailə doğma yurtlarına qovuşdu. Tərtərin Talış kəndində mina partladı. Mina təmizləmə agentliyi vətəndaşlara müraciət etdi. İsrail Qəzzada quru əməliyyatına hazırlaşdığını təsdiqlədi. Səhiyyə Nazirliyindən Şəkidəki gimnaziyada qızılca infeksiyasının yayılması ilə bağlı açıqlama var. Hazırda epidemioloji vəziyyət necədir? İndi isə daha ətraflı. Gürcüstan Cənubi Qafqazda sülhün tərəfdarıdır və bu regionun hər üç ölkəsinin marağına cavab verir. Tbilisi'də keçirilən 4-cü Beynəlxalq İpək Yolu Forumunun açılışından əvvəl jurnalistlərin suallarını cavablandıran Gürcüstan Başnazirinin birinci mavini, İqtisadiyyat və Davamlı İnkişaf Naziri Livan Davitaşvili belə deyib. Biz Cənubi Qafqazda sülhün əldə edilməsində maraqlıyıq və bu, Cənubi Qafqazın hər üç ölkəsinin marağındadır. Ona görə də biz sülh sazişi prosesinə vasitəçilik edirik. Düşünürəm ki, bugünkü İpək Yolu Forumu Gürcüstanın həm Azərbaycan, həm də Ermənistan üçün məqbul və dost məkan olduğunu nümayiş etdirir. Hesab edirəm, bu proses sülh sazişinin imzalanması ilə yekunlaşacaq. Bu da regionumuza uzun müddətli sülh gətirəcək. Yeri gəlmişkən artıq Tbilisi'də 4-cü Beynəlxalq İpək Yolu Forumu işə başlayıb. Forumda 60 ölkədən nümayəndələr iştirak edir. Azərbaycan da tədbirdə təmsil olunur. Daha ətraflı Gürcüstan əzam olunan əməkdaşımız Südabə Cahangirli bizimlə birbaşa bağlantıda məlumat verəcək. Salam Südabə, forumla bağlı ətraflı məlumatları sizdən işləyək, buyurun. Salam, hər vaxtınız xeyirli olsun. Sizi də tamaşaçıları da Tbilisi'dən salamlayırıq. Bugün Tbilisi'də 4-cü İpək Yolu Forumu keçirilir. Qeyd edək ki, bugünkü toplantıda Azərbaycanın Başnazir Əli Əsədovun başçılıq etdiyi nümayəndə heyəti təmsil edir. Forumda 60-dan çox ölkədən 2000-ədək nümayəndə iştirak edir. Forumun əsas məqsədi Cənubi Qafqaz və eyni zamanda uzaq coğrafiyadan olan ölkələrlə əlaqələrin genişləndirilməsi, əlverişli ticarətin, effektiv ticarətin əməkdaşlıq yollarının araşdırılması, bu istiqamətdə mexanizmlərin işlənib həyata keçirilməsidir. Bununla bağlı xüsusi qeyd olunmalıdır ki, tarixi İpək yolunun bərpası istiqamətində ilk təşəbbüslə çıxış edən ölkə Azərbaycan olmuşdu. 90-cı illərdə Ulu Öndər Heydər Əliyev bu təşəbbüslə çıxış etmişdi və bu məsələdə Azərbaycanı dəstəkləyən ölkədə, ilk ölkədə məhz Gürcüstan olmuşdu. Həmin vaxtdan başlayaraq Azərbaycanla Gürcüstan arasında kommunikasiyaların, əlaqələrin qurulması, yeni layihələrin həyata keçirilməsi üçün çox mühüm addımlar atılmışdı. Bakı-Tbilisi-Qars dəmir yolunu işə düşməsi bunun ən gözəl nümunələrindən biridir. Son illər isə Azərbaycan regionda yeni reallıqlar yaradı və bu reallıqlara uyğun olaraq yeni layihələr həyata keçirilir və xüsusi vurğulanmalıdır ki, təşəbbüs irəli sürülən layihələrdən biri orta dəhlizin işə düşməsidir ki, Azərbaycan bu istiqamətdə mühüm addımlar atır. Və xüsusilə qeyd olunmalıdır ki, bizim ölkəmizin bununla bağlı imkanları olduqca genişdir. Bugünkü toplantıda da həmin məsələ xüsusi vurğulandı. Bugünkü toplantıda Azərbaycanın, Gürcüstanın, Ermənistanın başnazirləri çıxış edirlər və eyni zamanda Montenegro'nun başnaziri çıxış edəcək, Asiya İnkişaf Bankının birinci vise-prezidenti çıxış edəcək. Və bir daha vurğulamaq istəyirəm ki, Azərbaycanın bu istiqamətdə imkanları toplantıda həm panel müzakirələrdə də qeyd olunacaq. Həmin panel müzakirələrdə Azərbaycanı ayrı-ayrı qurumlardan nazirlər, komitə sədrləri iştirak edirlər. Onlar Azərbaycan reallıqları barədə məlumat verəcəklər. Qeyd olunmalıdır ki, Azərbaycan bu günlərə şimalla cənub, şərqlə qərb arasında əlverişli platformadır. Eyni zamanda Avropa ilə Asiya arasında mühüm strateji mövqeyə malikdir. Üçüncüsü, Azərbaycan etibarlı, inanılmış tərəfdaşdır. Və bir də qeyd olundu ki, Azərbaycan bu günləri çox mükəmməl infrastruktur yaradır. Beynəlxalq dəniz ticarət limanı, hava limanları, avtomobil yolları, xüsusilə ölkəmiz son illər 3 yeni hava limanı, ikisi artıq istifadəyə verilir və biri üzərində də iş gedir və bu istiqamətdə mükəmməl infrastruktur yaradır ki, və bugün də dünyanın əsas diqqətində olan məsələ tarixi yolun, İpək yolunun daha effektli işə düşməsi və eyni zamanda kommunikasiya əlaqələrinin genişləndirilməsidir. Və xüsusilə də nəzərə alınmalıdır ki, Azərbaycan bu günləri Mərkəzi Asiya ölkələri ilə çox mükəmməl əməkdaşlıq əlaqələri qurub ki, bu da Avropa ilə Asiya arasında əlaqələrin qurulmasında, yeni layihələrin həyata keçirilməsində, ticarət əməkdaşlığının artırılmasında mühüm əhəmiyyət kəsb edir. Hal-hazırda toplantı davam edir. 3 gün ərzində bu keçiriləcək konfrans
ve biz növbəti buraxılışda bu barədə tamaşaçılara daha geniş məlumat verəcəyik deyərək sözü yenidən Bakıya ötürürük. Təşəkkür edirəm ətraflı məlumat üçün. Azərbaycanın vətəndaş cəmiyyətinin nümayəndələri Ermənistanın Cənubi Qafqazın fauna və florasına qarşı mina terrorunu pisləyib. Dünya təşkilatlarına müraciətdə bildirilib ki, minaya düşən heyvanlar içərisində nəsli kəsilməkdə olan beynəlxalq qırmızı siyahıya düşmüş növlər də var. Bu günlərdə iki ayının minaya düşməsindən video və fotoları ictimailəşib. Ayının ölümünə səbəb olan mina 2021-ci ildə Ermənistanda istehsal edilib. Ermənistan həm də itin üzərinə uzaqdan idarə olunan partlayıcı qurğu bağlayaraq onu Azərbaycan ordusunun mövqeləri istiqamətində hərəkətə məcbur edib. Bu bir daha onu sübut edir ki, Ermənistan öz çirkin əməllərinə heyvanları da alət edir. Ermənistan antihumanizm hərəkətlərinə, ekomüharibəyə, faunaya qarşı törətdiyi qəddarlığa görə cavab verməlidir deyə müraciətdə qeyd olunur. 26 oktyabr 2020-ci il Vətən müharibəsinin 30-cu günü. Azərbaycan ordusu addım-addım qələbəyə doğru irəliyirdi. Düşmən isə məğlubiyyəti ilə barışmaq istəmirdi. Həmin gün səhər saat 8-də yenidən humanitar atəşkəs elan edilməsinə baxmayaraq bu cəmi 5 dəqiqə çəkdi. Saat 8:05-də Ermənistan silahlı qüvvələri Laçın şəhəri istiqamətindən Laçının Səfiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini artilleriya atəşinə tutdu. Laçın rayonu ilə yanaşı günün müxtəlif vaxtlarında Tərtər, Ağdam, Ağcabədi, Füzuli, Qubadlı, Tovuz, Gədəbəy və Daşkəsən rayonlarının əraziləri də düşmən tərəfindən müxtəlif artilleriya qurğularından və toplardan atəşə məruz qaldı. Xain hücumların əvəzini döyüş meydanında çıxan müzəffər Azərbaycan ordusu zəfər yürüşünü davam etdirərək oktyabrın 26-sında Cəbrayılın daha bir yaşayış məntəqəsini, Çələbilər kəndini işğaldan azad etdi. Cəfənin bütün istiqamətlərində əzici üstünlüyə malik olan ordumuz addım-addım qələbəyə irəliyirdi. Böyük zəfərə isə cəmi 14 gün qalırdı. İşğaldan azad edilmiş Zəngilan rayonunun Ağalı kəndinə böyük qayıdışın növbəti mərhələsi başlayıb. Daha 17 ailə doğma yurtlarına yola salınıb. Çox gözəl işlər keçirirəm. Vətənə gedirik, yurdumuza, elimizə, obamıza hamımıza təşəkkür edirik. Başda cənab prezident olmaqla. Allah ordumuzu qorusun, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Biz də sizi orada qonaq gözləyirik. Ayda xanım 30 ildir ki, görmədiyi doğma yurduna Zəngilana dönməyin sevincini yaşayır. Bugün onunla birlikdə 95 nəfər Ağalı kənd konsepsiyası əsasında yenidən qurulan Ağalı kəndinə yola salındı. Biz heç vaxt vətənimizə qayıtmamaq sözün fikrimizə gətirməməliyik. Yəni orada şəhidlərin qanı axıb. Biz gedib o şəhidlərin qanı axan yerləri əkib becərməliyik. Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunda müvəqqəti məskunlaşmış 17 ailə bundan sonra öz doğma torpaqlarında yaşayacaq. Bugün Ağalıya yola salınanlar ermənilərin işğal dövründə dağıtdıqları 1, 2 və 3-cü Ağalı kəndlərinin sakinləridir. Bununla da Ağalı kəndinə 150 ailənin, başqa sözlə 744 nəfərin məskunlaşması təmin olunub. Kəndə köç davam edəcək. Nəzrin Hüseynzadə, İlgün Heydarov, ASTV Xəbər. İndi isə dünya gündəminə nəzər salaq. İsrail Həmasın infrastrukturunu məhv etmək üçün Qəzzaya hücumları davam etdirir. Quru əməliyyatının nə zaman olacağı sual ətrafında müzakirələr isə əsas gündəmdir. Başnazir Benyamin Netanyahu ölkə ordusunun quru əməliyyatına hazırlaşdığını təsdiqləyib. İsrailin başnaziri Benyamin Netanyahu Təl-Əvivdə canlı televiziya brifingində mətbuata müraciət edib. O, oktyabrın 7-sində baş verənlərə görə özü də daxil hər kəsin cavab verəcəyini bildirib. İsrail vətəndaşları 7 oktyabr tariximizdə qara gün oldu. Cənub sərhədi boyunca və Qəzaz olağı ətrafındakı ərazilərdə baş verənlərlə bağlı tam araşdırma aparacaq. Hər kəs cavab verməli olacaq, o cümlədən mən. Amma bütün bunlar yalnız müharibədən sonra baş verəcək. Benyamin Netanyahu həmçinin İsrailin Qəzza zolağına qurudan hücuma hazırlaşdığını təsdiqləyib. Lakin o, hər hansı təfərrüat verməkdən imtina edib. Açıq demək istəyirəm ki, hərbi əməliyyatın başlayacağı tarixi hökumətin xüsusi hərbi kabineti verəcək. Baş qərargah rəisi və nazirlər kabineti ilə birlikdə biz qoşunlarımız üçün növbəti əməliyyatlar üçün ideal şəraitin təmin olunmasına çalışırıq.
Netanyahu Hamas tərəfindən girov götürülən şəxslərin geri qaytarılması üçün mümkün olan hər şeyi etdiyini də bildirib. Biz artıq minlərlə terrorçunu öldürmüşük və bu yalnız başlanğıcdır, deyə Netanyahu vurğulayıb. Yeri gəlmişkən, İsrail Müdafiə Qüvvələri gecə ərzində Qəzza zolağının şimalında piyada və tanklardan istifadə edərək məqsədli reyd həyata keçirdiyini bildirib. Qeyd olunur ki, qoşunlar çoxsaylı terrorçulara, infrastruktura və tank əleyhinə idarə olunan raket buraxılış məntəqələrinə zərbələr indirib. Reydin müharibənin növbəti mərhələlərinə, yəni tam miqyaslı quru hücuma hazırlığın bir hissəsi olduğu vurğulanır. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. Amerika Birleşmiş Ştatları, Yaponiya ve Cənubi Koreya Rusiya ile Şimali Koreya arasında mümkün silah sazişine karşı sert adımlar atmakta devam edir. Son iki ay ərzində Pxenyandan Moskvaya hərbi yardım olduğu ehtimal edilen minlərlə konteynerin çatdırılmasına dair üç ülkenin baş diplomatları birgə bəyanat qəbul ediblər. Bəyanata əsasən Cənubi Koreya, Yaponiya ve Birleşmiş Ştatlar Ukrayna hükümetine ve xalqına karşı istifadə için Pxenyanın Rusiyaya silah ve hərbi texnika tədarükünü kəskin şəkildə pisləyib. Qeyd olunub ki, bu cür silahların daşınması müharibədə insan itkisini kəskin şəkildə artırır. Qeyd edək ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov daha əvvəl Vaşinqtonun Pxenyanın Moskvaya hərbi yardım göstərməsi ilə bağlı iddialarını şayiə adlandırmışdı. Yenidən ölkə gündəminə qayıdaq. Tərtərin Talış kəndində əkin təsərrüfatında çalışan traktorçu Elçin Nurəliyev minaya düşüb. Hadisə iş prosesi vaxtı baş verib. Ərazidən çıxarılaraq xəstəxanaya çatdırılan vətəndaşın bir qolu amputasiya edilib. Onun vəziyyəti barədə məlumatı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Hər vaxtınız xeyir Elnur, son məlumatları sizdən işləyək. Buyurun. Salam, vaxtınız xeyir olsun. Bəli, hazırda Bərdə Mərkəz Rayon Xəstəxanasındayıq və bugün daha iki mina xəsarətləri alan şəxs xəstəxanaya çatdırıldı. Bildirmək istəyirəm ki, məlumat üçün səhər saatlarında Tərtərin işğaldan azad olunmuş Talış istiqamətində tank əleyhinə minanın partlaması nəticəsində iki şəxsin yaralanması xəbəri yayılmışdı və yaralılar hazırda Bərdə Rayon Mərkəzi Xəstəxanasına gətirilib və məlumatda bildirilir ki, bu yaralılardan biri Nurəliyev Elçin Xambalaoğlu 1970-ci il təvəllüdlü traktorla əkin işləri apararkən tank əleyhinə miniyə düşüb və travmatik amputasiya ilə onun qolunun biri qopub və səhhəti çox ağır qiymətləndirilir. Digər şəxs isə onun yanında olan Əzimov Ayaz Yusif oğlu, o da qəlpə yaraları alıbdı və elə hazırda indi operatorumuz Elmin həmin ağır yaralını sizə göstərəcək və elə mənim də yanımda həmin cərrahi əməliyyatı icra edən xəstəxananın travmatoloq cərrahı Xalid Məmmədov var. Xalid doktor, ümumiyyətlə yaralının vəziyyəti nə cürdür, nə cür qiymətləndirir? Xəstə gələrkən qeyd edildiyi kimi, yəni partlayış travması ilə əlaqədar xəsarətlə gəlib şöbəmizə. Gələrkən xəstənin ümumi vəziyyəti ağır olmuş, yəni şok vəziyyətində, travmatik şok vəziyyətində olmuş. Xəstəyə ilkin olaraq lazım olan reanimasyon tədbirlər aparıldıqdan sonra təcili olaraq əməliyyata götürülmüşdür. Əməliyyat zamanı xəstənin demək aşağı sağ bazın aşağı üçdə bir səviyyəsində amputasiya olduğu üçün bir sağlam toxuma səviyyəsində, yəni bazının orta üçdə bir səviyyəsində travmatik reamputasiya əməliyyatı aparıldı və əməliyyatdan sonraki durum hal-hazırda ağır olaraq qalır, reanimasyon tədbirlər davam etdirilir. Oldu, təşəkkür edirəm. Bəli, elə cərrahımızın da bildirdiyi kimi minadan xəsarət alan şəxslər ən yaxşı halda, yəni şanslı o vaxt olurlar ki, əzalarını itirərək sağ qalma imkanları olur. Digərləri isə məhz ərazidə partlayış səbəbindən, təxliyənin ağır olması səbəbindən çoxu məhz elə təxliyə zamanı məhz hadisə yerində də həyatlarını itirirlər və onu da xüsusi olaraq bildirmək istəyirəm ki, məhz vətən müharibəsi başa çatdıqdan sonra tək Bərdə rayon mərkəzi xəstəxanasına artıq 13-cü şəxsdir ki, mina zədələnməsi ilə müraciət edir və elə bu ayın 6-sında Tərtərin Çaylı kəndi istiqamətində daha iki şəxs də miniyə düşmüşdü. Onlardan biri elə partlayış nəticəsində həyatını itirmiş, digəri isə hazırda 1986-cı il təvəllüdlü Zaməddin Həsənov iki ayağını da partlayış nəticəsində itirib, yəni texniki amputasiya olubdur və burada müalicəsini davam etdirir. Bu bir daha
daha onu demək əsas verir ki, məhz təhlükəli ərazilərə səfərdən, qanunsuz səfərlərdən çəkinmək lazımdır. Çünki Anamanın yaydığı məlumatda da bildirilir ki, bugünkü hadisə də midandan təmizlənməmiş ərazilərdə baş verir. Biz televiziyaları hadisələrin inkişafını elə buradan Bərdərayı Mərkəzi Xəstəxanasından izləyirik və elə bağlantımız da gördüyünüz kimi xəstəxanadan olduqca tıracaqları bunlardan ibarət edir sözü yenidən sizə veririk. Təşəkkür edirəm, Ənur. Bəli, əməkdaşımızın da qeyd etdiyi kimi, Mina Təmizləmə Agentliyi bir daha vətəndaşları təhlükəli ərazilərə daxil olmamağa, məsuliyyətli davranmağa, tələb olunan qaydalara riayət etməyə çağırıb. Azərbaycanda indiyə dək mindən artıq faydalı qazıntı yatağı qeydiyyata alınıb. Bunu Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Beynəlxalq Geologiya və Mədənçilik Forumunda çıxış edərkən deyib. Nazir həmçinin işğaldan azad olunmuş ərazilərdə dağ mədən sahəsinin potensialından bəhs edib və işğal dövründə Ermənistanın qanunsuz istismarlarından danışıb. Onun sözlərinə görə, işğal dövründə ölkəmizə məxsus 167 faydalı qazıntı yatağından 52-si heç bir ekoloji norma gözlənilmədən vəhşicəsinə istismara məruz qalıb. Təbii ki, bununla bağlı bütün faktlar əldə edilib. Forum isə öz işini davam etdirir. Daha hansı məqamlar açıqlanıb, bu barədə əməkdaşımız Fidan Şakir qızı bizimlə birbaşa bağlantıda məlumat verəcək. Salam Fidan, buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun. Təbii ki, forumun əsas gündəmini əsas tutan məsələlərdən biri də işğaldan azad olunmuş ərazilərdəki dağ mədənçiliyi işləri, qızıl yatağı potensialları idi ki, bu barədə xüsusi bir məqam qeyd edildi. Bəli, həmin ərazilərdə dağ mədənçiliyi işlərinin inkişafı, həmçinin ora yeni məskunlaşan sakinlərin işlə təmin edilməsi deməkdir. Bunun üçün də Azərqoldan açıqlama verildi ki, işlərin ən sürətli zamanda, ən sürətli vaxt ərzində araşdırılması üçün araşdırma, kəşfiyyat işləri həmin ərazilərdə qızıl yataqların araşdırılması kəşfiyyatı məhz drone və peyk çəkilişləri ilə aparılır. Beləliklə, araşdırma işləri, qızıl yataqların öyrənilməsi, tanınması ən sürətli vaxt ərzində həyata keçirilir. Bəs illərlə, 30 il işğal dövründə bizim qızıl yataqlarımızın istismar edilməsi, onlar necə araşdırılır, hansı faktlar qeyd olunub və Ermənistandan nələr tələb olunacaq bununla bağlı bizə bununla bağlı məlumatı Azərbaycan Geoloji Kəşfiyyat Agentliyinin İdarə Heyətinin sədri Əli Əliyev məlumat verəcək. Əli bəy, ümumiyyətlə, hansı faktlar qeydə alınıb istismarla bağlı? Məlumdur ki, bu ərazilərdə 30 il ərzində erməni işğalçı rejim tərəfindən çox böyük mədən filiz əməliyyatlarına qarşı terror törədilmişdi. Qeyd edeyim ki, bu regionumuz çox zəngin mineral-xam maliyyətlərinə malikdir. Burada hələ 91-ci ilə qədər 167 filiz, qeyri-filiz və yeraltı su yataqları kəşf edilmişdir. Təəssüflə qeyd edək ki, bu 30 il ərzində çoxsaylı filiz yataqlarımız xüsusilə Söyütlü, Qızılbulaq, Vecnəli, Dəmirli və digər yataqlarımız erməni işğalçıları tərəfindən talan edilmişdir. Artıq Dəmir Yumruq, Müzəffər Ordumuz və Ali Baş Komandanımızın iradəsi bu torpaqları bizə qaytardı və sonuncu bir ay öncə antiterror əməliyyatı nəticəsində azad etdiyimiz ərazilərdə də əlavə 23 yatağın olduğunu qeyd etmək istəyirəm. Yataqların bir qismi dağıdılmış, bir qismi hələ toxunulmamışdır. Lakin bizim əsas məqsədimiz birinci mərhələdə regiondakı mineral-xam maliyyətlərinin regionun qalxınmasına və tikinti quruculuq işlərinə sərf etməkdir. İkinci bir məsələ isə iri yakır yataqların, bura Söyütlü, Qızılbulaq, Dəmirli və Vecnəli yataq daxildir. Onların dağmədən sektorunun səlahiyyətləri daxilinə verməkdir ki, bu da ölkənin iqtisadi gücünün artırılmasına xidmət edəcək. Artıq bu ərazilərdə ilkin mərhələdə qiymətləndirmə işlərinə başlanılmışdır. Qiymətləndirmənin birinci mərhələsində 150-yə yaxın yataq qiymətləndirilmiş. İndi isə antiterror əməliyyatından sonra biz azadlıq verə bildiyimiz bu ərazidə 23 yatağın qiymətləndirməsinə başlamışıq. Məqsədimiz buradakı xam malın, demək, insanların
rifahı naminə istifadə eləməkdir. Eyni zamanda iri yataqlara xarici investorların cəlb edilməsidir. Bu məsələlərin həlli təbii ki ilkin mərhələdə regionda repatriasiya proseslərinin davam etdiyi bir zaman insanların məşğulluğunun təmin edilməsinə xidmət edəcək və heç sir deyil ki bu iri yataqların istismarında 1000-1500 nəfər işçilər çalışırlar adətən. Dağmədən sektorunun inkişaf etdirilməsi ilə bu insanların maddi təminatı təmin ediləcəkdir. Ona görə də bizim ilkin məqsədimiz təftiş qiymətləndirməni başa çatdırmaq və zərurət yaranacaq. Yəqin ki, buna Ermənistana qarşı müvafiq təzminat davasını açmaq imkanımız olsun. Çox təşəkkür edirəm. Qeyd edim ki, növbəti buraxılışlarımızda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Hələlik isə çatdıracaqlarımız bundan ibarətdir. Sözü yenidən sizə ötürürəm. Təşəkkür edirəm ətraflı məlumat üçün. Şəki şəhər İnteqrasiya təlimli internat tipli gimnaziyanın şagirdləri arasında sentyabrın sonundan qızılca infeksiyasına yoluxma halları baş verib. Gimnaziyanın 22 sinfindən 18-ində tək-tək yoluxma müşahidə olunub. Bu hallar əsasən qızılcaya qarşı vaksinasiyadan kənarda qalmış uşaqlar arasında qeydə alıb. Bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Yoluxan uşaqlar izolyasiya edilib, onlardan laborator müayinə üçün nümunələr götürülüb. Uşaqlara xəstəxana şəraitində tibbi yardım da göstərilib. Hazırda gimnaziyada epidemioloji vəziyyət ciddi nəzarət altındadır. Son yoluxma hadisəsi oktyabrın 6-sında olub. Xəstəliyin inkubasiya dövrü, yəni 21 gün tamamlanana qədər nəzarət işləri davam etdiriləcək. Bu saat olan son məlumatları təqdim etdik. Hadisələrin inkişafını ASTV Xəbərin növbəti buraxışlarında izləməyi unutmayın. Salamat qalın.